ölkəmizə şimaldan, qərbdən daxil olan hava kütlələri hətta Skandinaviyada formalaşaraq müxtəlif bir neçə gün ərzində inkişaf prosesi keçən o həmin o hidrometeoroloji şəraiti biz təhlil edərək deyirik ki, 3 günə, 4 günə ki, hər hansı bir hadisə olursa biz xəbərdarlıq veririk bunu müvafiq qurumlara, rayon icra orqanlarına, bizim bölgələrdəki deməli regional idarələrimizə məlumat veririk və onlar da əhaliyə və bütün oradakı sahələrə, təsərrüfat fəaliyyətinə məlumat verir ki, onlar həm deməli, əgər bu çay hövzəsində daşqın baş verirsə, çayın sahilində kifayət qədər az müddətdə olsunlar, ehtiyatlı olsunlar ora yaxınlaşında və yaxud təsərrüfatı onunla mühafizə eləyə bilsinlər. Bu hadisələrin sayının ötən illərdə artması onların məhz iyul-avqust aylarında təkrarlanmasını da istisna etmir. Konkret olaraq indiki hava şəraitinə gəldikdə isə deyə bilərəm ki, siz gördünüz 3-4 gün bundan öncə həmin bütün dediyim hadisə təkrarlandı. Arada 2-3 gün hava yenə isindi, yaxşılaşdı və dünən yenə də təkrarlandı. Və yaxın günlərdə düz bu prosesin zəifləməyini gözləyirik. Hava şəraitinin yenə də yağmursuz, yağmurun az olması və isti keçməsini gözləyirik. Ancaq yenə də qeyd elədiyim kimi, biz iyul-avqust aylarında bu prosesin təkrar olunmasını, ehtimalını istisna etmirik. Ona görə də hamıdan xahiş edərdik ki, Milli Hidrometeoroloji Xidmət tərəfindən verilən xəbərdarlıqları alarkən onu nəzərə alsınlar və xəbərdarlıq verilən hər hansı bir hadisənin növü ilə bağlı, tarixi ilə bağlı hər hansı bir deməli onlar hazırlıq işləri görsünlər, hazır olsunlar və kifayət qədər özlərini və təsərrüfatı bu hadisələrin mənfi təsirindən müdafiə edə bilsinlər. Bəs hazırda bölgələrdə vəziyyət necədir? Bölgələrdə proses mən qeyd elədim, Quba Xaçmaz zonasında dağlıq ərazilərdə yağıntı hələ də orada azalır, davam edir. Ancaq biz sabaha yaxın günlərə onun deməli, dayanacağını gözləyirik ki, hava şəraitinin də isti olacağını gözləyirik.